Rus ordusu. Artık Ukrayna ordusunun bütün tutulan danışıklarda, Ezbon'un tuttuğu danışıklarda, Rusya içerilerinde giden danışıklarda söhbet budur ki, Ukrayna ordusunun karşısında bizim Rus ordusunun duruş getirmesi gayrimümkündür. Rüfet Bey, Rusya hökmen parçalanacak. 45 dünyanın 45 aparıcı devletinin, müdafiə nazirleri, prezidentleri Rusiyanı bu köke saldıktan sonra, Rusiyanın bu durumunda Rusiyanın ellerini Rusiyanın boğazından çekerler mi? Hayır, çekmezler. Ben hesap ederim ki Rusya bu savaşı, eğer Kırım alınsa, Kherson alınsa bu savaş bitmiş sayılacak. Çünkü Rus ordusu artık Ukrayna ordusunun bütün tutulan danışıklarda, Ezbon'un tuttuğu danışıklarda, Rusya içerilerinde giden danışıklarda söhbet budur ki, Ukrayna ordusunun karşısında bizim Rus ordusunun duruş getirmesi gayrimümkündür. Bu gayrimümkünlük sərhədləri açtıktan sonra, yani Rus torpaqlarına getdikdən sonra, artık Ukrayna ordusu Rusya sərhədinə dayandıktan sonra, Rusiyanın içinde iqtisadi böhran, xalqların canlı divar kimi orada məhv edilməsi, insanların gənc çocuklarının götürülüb ölüsünün belə tapılmaması Rusya daxilində, həm də ki qeyri Rusların bu savaşda çox təlafatı və qırğını Rusiyanın içərisində hökmən savaşa gətirib çıxacaq. Rüfət Bey, burada bir şey qeyd eləmək istəyirəm. Rusiyanın içində vətəndaş müharibəsi başladıqdan sonra heç bir Avropa devleti və Amerika veya Batı ona yardım etməyəcək. Yardım edən ölkə yenə də Türkiyə və Ukrayna olacaq. Mən inanıram ki, zaman gələcək bir il, iki il müddətində ən uzağı Ukrayna əskərləri Rusiyada qayda qanun yaradacaqlar. Onları bir-birini öldürməməsini, qan tökməməsini ayrılıb müstəqil şəkildə yaşamasına qarantı olacaqlar. Mən buna əminəm. Çünki hər gün Rusiya ordusu NATO standartlarında çox güclənən bir ordudur. Ukrayna ordusu. Yani Rusya ordusu her gün dağılmak üzeredir. Elbette ki Rusya'nın içerisinde vatandaş muharebesi başlayacak. Rusya parçalanacak.